Həmas və İsrail Qəzzada humanitar atəşkəsin uzadılması ilə bağlı razılıq əldə ediblər. RTV Xarici Kütləvi İnformasiya Vasitələrinə istinadən xəbər verir ki, bu barədə Qətər Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi məlumat yayıb. Bundan əlavə bildirilib ki, atəşkəsin uzadılacağı təqdirdə Həmas 20 İsrailli girovu, İsrail tərəfi isə 60 Fələstinli girovu azad eləyəcək. Xatırladaq ki, tərəflər arasında qarşıdurma oktyabrın 7-sində başlayıb.